Azərqaz İstehsalat Sanat Birliği az önce vacib məlumat yayıb. Doğru xəbər Azərbaycan kanalı bildirir ki, Azərqazın məlumatında deyilir. Yeni çəkilmiş qaz xətlərinin qaz təchizatı mənbəyinə birləşdirilməsi ilə əlaqədar oktyabrın 13-də aşağıdakı ərazilərdə qazın verilişi müvəqqəti dayandırılacaq. Bildirilib ki, təmir bərpa işləri aparılan müddətdə Qaradağ rayonunun Qaçqınlar şəhərciyi və Müşfiqabad qəsəbəsinin, Binəqədi rayonunun 28 may qəsəbəsinin, Abşeron rayonunun Çaylı Qobustan massivinin, eyni zamanda Abşeron rayonu ərazisində fəaliyyət göstərən bir neçə sənaye müəssisələrinin qaz təchizatında fasilə yaranacaq. Qeyd olunub ki, işlər səhər saat 9:30-dan etibarən başlayacaq. Yaranacaq fasiləyə görə Azərqaz İstehsalat Birliyinin rəhbərliyi söz gedən bölgələrin abonentlərindən üzr istəyir.